Prezident İlham Əliyev Cəbrayıl şəhərində inşa edilən Akademik Mehdi Mehdizadə adına tam orta məktəbinin binasında aparılan tikinti işlərinin gedişi ilə tanış olub. Akademik Mehdi Mehdizadə adına 960 şagird yerlik tam orta məktəb 2,25 hektar ərazini əhatə edir. Məktəb binasında 37 sinif otağı, laboratoriya kabineti, yeməkxana, kitabxana, hərbi hazırlıq və informatika kabineti, idman zalı olacaq.